utilizzo nella vostra casa, ma nelle mie opere di sanità. Göt veren oğlu, mənim niyə yazır edirsən? Köpəyə oğlu, benzinin yoxdur, göt veren bunu gecə təyik elə də. Yalandan deyir, saman meydana, köpə o sən zaman meydanda nəsə edirsən, telefonundan sən zadı dedə, göt verənliği dedə, məhfuz. Göt vereni nedir salın eşya bu mahfulu ben burada. Sikin babanın da neslinin ağzın senin de. Koz şeyh benzin ucu gece alaydın da. Benzin ucu gece tapaydın buraydın maşına da. Zadatı motoruma da. Deyirəm sen benzin atla. Ne deyirsen telefonla deyirdin şumara budur, boğu budur, ne budur, kes da. Nasıl istedirsen burada. Mən yok etməcə, buradan şumara telefonla dedə, o koz keşə, sikin saman meydanı sıxadanın, seyidin, dədəsinin, ruhun, cəddinin götür. Gələcə burada dedə, benzinin qutulu baxşan buradan bekarıdın, sistirirdin benzin, getmirsən zadın benzini, motoru ilə özvə benzin tapasar. Mən əsiz bilirsən işte bura boyunsan, bətər işleyənin vardı burada sənin. Ne yaparsan kol şey. Ya kesme siktirce saman meydana, sikim saman meydana sıkadan ruhunu senden bahen. Gel beni öldürdün kol şey, yüştür siktirce burada. Ne çuvarını silsin ne. Binamız kurumsa. Dert uva ne alet seni. Hansı gah da səni doğub göt verən əkibdir. Bu ayda çıxdı göt verən. Qaldı yayı bir ay, məhsul. Göt verən buranın özünə panikör edib məhsulu dərəcəyə. Sənin ağzı aləmsiz. 20 tabağını 5 ayın ərzində qutardı. Bayın neçəsidir? Burada nəyə durmuşsan o? 19-u da. Geçişuma da. Buna çıxdı da bay. Bir ay qaldı yayda. Bu gidiş görəcək.